Salam, biz Java dərslərinə davam edirik. Bu mövzu access modifierlər haqqında olacaq. Access modifierlər nədir? Biz kodumuzda access modifierləri demək olar ki, hər yerdə işlədirik. Yəni, hər yerdə işlədirik dedikdən nəzərdə tuturam. Biz hər hansı bir klas yaratdıqda, obyekt yaratdıqda, klasın dəyişənlərini yaratdıqda, konstruktor yaratdıqda, hər bir hissəsində biz access modifierlərdən istifadə edirik. Bəs bu access modifier nədir? Access modifierlə biz bir icazə kimi də baxa bilərik. Yəni, necə? Access modifierlər bizim dəyişənlərimizə və yaxud da ki, klaslarımıza bir yerdən, bir pakizdən müdaxilə etmək və ya o müdaxilələrin qarşısını almaq üçün qoyulmuş bir sərt deyək, security deyək. Onun üçün nəzərdə tutulubdur. Java'da 4 növ access modifier vardır. Birinci public, ikinci default, üçüncü protected və dördüncü private. Bir proyekt yaradaq və proyekt üzərindən davam edək. Orada daha ətraflı anlayacaqsınız nə demək istədiyimi. Və biz proyektimizi yaratdıq və biz burada bir package yaradaq. Az nöqtə access adlı package yaradaq. Və biz bu package içərisində bir klas yaradaq. A klası. Və gördüyümüz kimi biz default klas yaradan zaman klas public keyword yarandı qarşısında. Bu keyword access modifier-dir. Yəni bu deməkdir ki, biz A klasına hər yerdən əl çatandı bizim üçün A klası. Yəni, biz A klasını hər yerdən çağıra bilərik. Necə? Yəni, bu klasın daxilində çağıra bilərik və ya kənar bir yerdən çağıra bilərik. Misal üçün, bir dənə klası eyni pəks içində yazıb B klasını yaradaq və eyni pəks içərisində. Və biz A klası içərisində B klasını çağıra bilərik. B klasını A-nı çağıra bilərik. Yəni, A. A, new A dediyimiz zaman heç bir problem yaşanmır. A klasını görür eyni package daxilində public. Və biz yeni bir package yaradaq. Və bu package-i access package-indən çöldə yaradaq. Və buna non access adlı bir ad qoyaq. Və burada biz yeni bir klas yaratacaq, C klas yaratacaq və bu da public klasdır. Və biz yenə yaratdığımız A klasını C klasa daxilə çağıra biləcəyik. Yəni, A, new A deyikdə problem olmur. Yəni, public olan bir klas hər yerdən çağırıla bilir. Həm eyni package daxilindən, həm də fərqli package daxilindən. A klasını biz access package altında, B klasını, C klasını isə non-access altında yaratdıq və biz C klasında çağıran zaman heç bir problem baş vermədi. Eyni zamanda access modifier təkcə klaslara aid deyil. Yəni, biz access modifier həm də dəyişənlərə də aiddir. Yəni, mən public int adı deyərək bu dəyişənləri eyni zamanda metodlarımı da public, void, test şəklində metodla yarada bilərəm. Yəni, access modifier klasa xas bir şey deyil. Access modifier həm klasların qarşısında, həm dəyişənlərin qarşısında, həm metodların qarşısında, həm də konstruktorların qarşısında işlədilə bilir. Amma bir şey nəzər almaq lazımdır ki, klaslarda yalnız və yalnız public və default access modifier ilə istifadə olunur. Klasda protected və private ola bilməz. İndi isə keçək biz default klasa. A klasımızı public-dir. Biz bunu default etsək nə baş verəcək? Biz public-i default-la əvəzləsək, yəni default keyword yoxdur. Klas şəklində yazılır. Yəni əgər hər hansı bir access modifier yoxdursa, bu deməkdir ki, bu klas default klasdır. Yəni access modifier default-dur. Və B klasımıza baxsaq, A-nı çağırsaq, A işləyəcək. Yəni, A klası heç bir problem yaratmır bizim üçün. Ancaq C klasına
gəlsək, nə baş verir? Artıq qızardı. Yəni, üzərinə gəlsək, is not public in access. Cannot be accessed from outside package. Yəni, Java deyir ki, siz bir default bir klası fərqli bir package-dən çağıra bilməzsiniz. Yəni, biz non-access package-dən access package-dəki anı çağıra bilmərik. Yəni, buna icazəmiz yoxdur. Java yəni icazə verir ki, default klaslar, default package-lər yalnız eyni package içərisində çağırılsın. Eyni zamanda bu default karakteristikası həm də dəyişənlərinə də aiddir. Biz bunu klası public qaytaracaq və hər hansı bir dəyişəni default etsək, nə baş verəcək? B klasa gəldiyimiz zaman A nöqtə desək, heç bir şey baş verməyəcək. Və biz burada dəyişəni A default etdik və biz burada bunu çağırmaq istəsək, sözcəm, burada biz B-nin hər hansı bir metodunu yaradaq. Public void test adlı bir metod yaradaq və onun içərisində, yəni A new A deməklə və A nöqtə artıq biz A-nın A dəyişənini, yəni default dəyişənini görə bilirik. Yəni bu dəyişəni görə bilirik. Ancaq eyni ilə biz C klasına gəlsək və burada public void test metodumuzu yaratsaq və A nöqtə dediyimiz zaman biz yalnız A-nın test metodunu görürük. Hansı ki A-nın test metodu default deyil, publicdir. Yəni buradan da məlum olur ki, default metodlar yalnız və yalnız eyni package daxilində istifadə oluna bilir. Yəni digər package-lərdə bu default access modifier ilə işarələnmiş nə klasa, nə onun parametrlərinə, nə onun konstruktoruna, nə də ki onun metodlarına əl çatmaq mümkün deyil. Üçüncü access modifierimizə protect modifierdir. Protect nədir? Protect də eyni ilə public kimidir. Sadəcə olaraq protected-in public-dən bir fərqi var. Üzr istəyirəm, default-dan bir fərqi var. Protected class ola bilməz, default class ola bilir. Eyni zamanda protected hər hansı bir dəyişənə və yaxud da metoda, konstruktora biz protected versək, onu digər package-də işlədə bilirik. Ancaq bir şərtlə. Həmin təyin etdiyimiz default protected metod və yaxud da dəyişən və yaxud da ki konstruktor olan class onun subclass olsun. Yəni necə? Misal üçün, elə bu class üzərindən gedək. Biz bu classdakı int a dəyişənini protected etsək, nə baş verəcək? B klasına gəlsə, eyni package daxilində olduğu üçün görəcək. Yəni, bizdə bir problem yaranmayacaq. Ancaq C klasına gəlsək, biz burada yaratdığımız A-nı silsək və yalnız yeni testi görəcək. Niyə? Çünki fərqli package daxilindədir. Protected-dir. Ancaq qeyd etdiyim kimi, mən burada public klasından bunu extend etdiyim zaman A klasını və artıq birbaşa mən A dəyişənini görmüş oluram. Yəni A dəyişəni super A o demək ki, super klasının A dəyişəni. Yəni biz bunun əslində C new C şəklində də yazaraq və C.A-nın şəklində görmüş olacağam. Ola bilərəm. Ancaq biz bunu default klasda etsəyik, bu mümkün olmayacaqdır. Siz yoxla A klasını biz həmin metodunu default etsək, yəni silik default edirik və nə baş verir? Artıq qızarır. Cannot be accessed from outside package.
Çox yeni başlayanlar protected ilə defaultı bir-birdən qarışdırır. Bunları bir-birdən qarışdırma ihtiyacı yoxdur. Yəni oxşarlar sadəcə iki şeyi bilmək lazımdır. Birinci, class özü protected ola bilmir, default ola bilir. Birinci fərq budur. İkinci fərq isə odur ki, default class həmişə default access modifier ilə işarələnmiş bir class olsun, dəyişən olsun, metod olsun, konstrukt olsun, yəni klasın hər hansı bir memberi olsun, o yalnız same package daxilində, eyni package daxilində istifadə oluna bilər. Ancaq protected isə biz onun subclassını yaradaraq, oradan subclass edərək, parent class olaraq istifadə edə bilərik həmin protected olunmuş hissəni. Üçüncü isə private, dördüncü isə private access modifier'dir. Private access modifier de elə adından məlumdur. Yəni, şəxsi, belə deyək, yalnız və yalnız klasın öz daxilində istifadə olunur. Yəni, bu access modifier ilə işarələnmiş, qeyd edilmiş, təyin olunmuş hər hansı bir parametrə, konstruktora, metoda kənardan və yaxud da ki, eyni package-in içərisindən heç bir müdaxilə etmək mümkün deyil. Yəni, burada siz OOP-dəki inkapsulyasiya ilə birbaş private-dəki private olmuş dəyişənə dəyərin bu cür ötürülməsini qarışdırmayın. Bunu da burada qeyd etmiş oldum. Access modifierlər barədə də bu qədər. Əgər hər hansı bir çətinliyiniz olsa, mütləq videonun altında qeyd edin. Mən lazım gəlsə onu cavablandıracağım və yaxud da ki, yeni bir video hazırlayacağım.